topu işleyinə bilir, əl salon birmına dəstəyinə bilir. Qəlbi daşdan qovu istəyinə bilir, əl salon birmına dəstəyinə bilir. Əl salon birmına dəstəyinə bilir, əl salon birmına dəstəyinə bilir. Sən elə bilmə ki, bir dək doğular, aydının qədrini bilmir ki bunlar. Zəfəran zat nədir, eşşəy nə bilir? Zəfəran zat nədir, eşşəy nə bilir? Qəlbi daşlandısa, istəy nə bilir? Əl çalın, bilim ona dəstəy nə bilir? Aa, aydın çıxıb dur sizin kənddən, mən buna atıyam indi fəndən. Deyirəm, eyniyim var reybəndə. Bu qaqaş kəntalı eyni nə bilir? Bu qaqaş kəntalı eyni nə bilir? Ay, var adam ancaq halalla yaşayır. Qurduğu sorğu sualla yaşayır. Aydın avlanıb xəyalla yaşayır. Axı, bu nədir bu gərçək nə bilir? Axı, bu nədir bu gərçək nə bilir? Hə, elə meyxanı deyək tərə gələ. Səs sorardan hamı bu şəhərə gələ. Atmışız qabağıma bu bəhərə gələ. Sütül buzoğdu bu erkək nə bilir? Sütül buzoğdu bu erkək nə bilir? Xeyli qalıb qəlpələrim, yenə başlayıb mənim selfələrim. Acımdan əmşə görür körpələrim. Məməni əmniyir, əmcəy nə bilir? Mənə süt verməsə, əmcəy nə bilir? Mənə süt verməsə, əmcəy nə bilir? Qəlbi daşlandısa, istəy nə bilir? Qəlbi daşlandısa, istəy nə bilir? Aa, adam var yolunu gedir fağır-fağır. Deyirsən vəziyyəti olub da ağır. Deyirsən vəziyyəti olub da ağır. Gecə saat üç tamamdır, qar da yağır. Oftunun çəkdiyin ördəy nə bilir? Oftunun çəkdiyin ördəy nə bilir? Aa, qurmuşuq əhdimizin sabiqiyik. Belə meyxanələrin layiqiyik. Anadan gəlmə Hüseyin aşiqiyik. Bu həyasız qara köynəy nə bilir? Bu həyasız qara köynəy nə bilir? Aa, sən elə bilmə yalan uydururam. Sən elə bilmə yalan uydururam. Harada görmüşəm planlar qururam. Buna mən qolu itir, kavoy vururam. Məktəbin qatçısı əlcəy nə bilir? Məktəbin qatçısı əlcəy nə bilir? Də görümcəm bunlar istəy nə bilir? Tapıb aydın yenə öz ortağını, qara fərman ki kəstirib sağını, nənəmin görmüş ilə qanacağını. Hayasızdır o yenə, örpəy nə bilir? Ləçər oğlun qızı örpəy nə bilir? Ağat biz ağat deyəndə nafarnikin yaşına bax, sonra da bunun üstü başına bax. Sən amma bala əlinin başına bax, hələ bilin üç ildi dəlli nə bilir? Hələ bilin üç ildi dəlli. Nənəmin hayası var, örpəyi var, onun da özünə görə istəyi var. Onun da özünə görə istəyi var. Var adam həm dili, həm dilçəyi var. Dili vardır bunun, dilçəyi nə bilir? Dili vardır bunun, dilçəyi nə bilir? Ürəyi daş tutsa istəyi nə bilir? Var adam qəlbi daş istəyi nə bilir? Bəzi polislərin soruş yaşlarını, bir polislərin soruş yaşlarını, Azər kimi bir vətəndaşlarını, Şirvanın soruş əməkdaşlarını, necə işləyir o beyrək nə bilir? Bu necə işləyir beyrək nə bilir? Qəlbi daşdan qusa istəy nə bilir? Qəlbi daşdan qusa istəy nə bilir? Əyədəkindən bağlı əsər kəlmələri, Ləli gövhər və dəyər kəlmələri, Bunların yalandır hər kəlmələri, Yalancılar axı gerçək nə bilir? Yalancılar axı gerçək nə bilir? Dur görün mən, dəstəy nə bilir? Bu neçün tərlanlar əftar eləyir, Niyə bəl sirrimi aşkar eləyir? İndi başlayıb ucə təkrar eləyir. Başlayan tək ucə təkrar eləyir. Yoxluyum mən hələ pəltey nə bilir? Yoxluyum mən hələ pəltey nə bilir? Qəlbi daşdır bunun istəy nə bilir? Qəlbi daşdır bunun istəy nə bilir? Deyəndə çox sevinir Aydının sözün kəsirsən deyinir Hələ bu cavandı nazik giyinir Nə cür nə ağrıyır böyrək nə bilir Nə cür nə ağrıyır böyrək nə bilir Qulu dünyada şah qoruyub Qulu dünyada həmşə şah qoruyub
Ola bilsin cah heç bir cah qoruyub Məncə Peyğəmbəri Allah qoruyub Kimdi Peyğəmbər ölümsə elə bilir Kimdi Peyğəmbər ölümsə elə bilir Əlini zikr eləmək vacibidir Əlini zikr etmək vacibidir Çünki təqva və iman sahibidir Odu xəndəkdə döyüş sahibidir Yezidin dəstəsi xəndəyə nə bilir Yezidin dəstəsi xəndəyə nə bilir Şiyyəsi əlin yolundayıq Var adam əqidə məsləy nə bilir Var adam əqidə məsləy nə bilir Ələ bu qəlbi daş istəy nə bilir Qəlbi daşdır bunun istəy nə bilir Otarım meyxananın qoyunların Otarım meyxananın qoyunların Orxanın yaşıl kafe oyunların Orxanın yaşıl kafe oyunların Deyirəm Şirvanın qayınların Mən deyirəm Şirvanın qayınların Bu baxır aydına ürşey nə bilir Bu səhv baxır mənə ürşey nə bilir Qəlbi daşdan dışa istəy nə Aa, hörmət eyləmə Bespantoviyada Belə də meyxanadan Noviyada Tərlan getməyib Targoviyada Qaqaşım zaradan pendey nə bilir Qaqaşım zaradan pendey nə bilir Vasif həmsə zanlayır, avaz bilir Vasif həmsə zanlayır, avaz bilir Dədə bu qafiyəni zakaz bilir Yoxladım bavali də biraz bilir Yoxluyum bu nənəsi gölçəy nə bilir Yoxluyum bu nənəsi gölçəy nə bilir Mən yoxdur bu sənət yollarını istəyən Yoxdur bu sənət yollarını istəyən Ustadın indi hörmətli göz deyən Meşid baba kərim idi söz deyən Bunlar sənətdə teşbətək nə bilir Bunlar sənətdə teşbətək nə bilir Tərlan yumruğlu atarsan sənəmə Sən mən gəl bələd ol ənənəmə Dənki göçək dedin mənim nənəmə Bir görəş yüzün ağ bilçək nə bilir Bir görəş yüzün ağ bilçək nə bilir Məcim dört dənə şair nədir ki Pələng olmuşam kızı şir nədir ki Mən pələngəm qaqaşım şir nədir ki Soruşur bir istub nə bir nədir ki Siriyoz nə həyatı təlxey nə bilir Siriyoz nə həyatı təlxey nə bilir Ya yox, bilmirəm bu fərri insandır Ya yox, meyxana yəzlizə meymandır Ya yox, meyxana məclisdə mehmandır Ya yox, yoxlayırsan ki müsəlmandır Ya yox, bu rusdur axı dəlləy nə bilir Bu rusdur axı dəlləy nə bilir Ey, başa düşdüm dediyin söhbətdən Gəl onda biz danışaq hörməkdən Bunlar məmati görüm hökmətdən Bunlar məmati görüm hikmətdən Nedir ibrət, nedir dəstəy nə bilir Kişilik ibrəti örnəy nə bilir Hərəsi görüb biraz həyat deyir Qazanıb burad 5-10 manat deyir Aralarında aydındır baba deyir Bu dümbəli, o dümbəli nə bilir Bu dümbəli, o dümbəli nə bilir Yenə tərlandı, pullanıb qayıdım Əşi tərlandı, pullanıb qayıdım Bu uşaq yaman çorlanıb qayıdım Hədçi də gedib fırlanıb qayıdım Əşi hədçi də fırlanıb qayıdım Nə demək ki, hazır eyləy nə bilir Nə demək ki, hazır eyləy nə bilir Aydına deymirəm, ağ eləyir Belə şeylərlə qəlbi dağ eləyir Bu mənim əqidəmə laq eləyir Yoxluyaq indi bu ördəy nə bilir Yoxluyaq indi bu ördəy nə bilir Axı qəlbin daşdı istəy nə bilir Qəlbi daşdır bunun istəy nə bilir Aa, Adam var besli sənətdən ucalıb Biri də aydın sənətdə qocalıb Gedib məşəddən 10 dənə təsbəy alıb Məşəddən 50 dənə təsbəy alıb Sən arda oğlumuzdan təsbəy nə bilir Sən arda oğlumuzdan təsbəy nə bilir Nə ki yumşaqdır sən dişə çeşmişəm Xəbərin yoxdur ki şişə çeşmişəm Mən sənin nəndünən nəşə çeşmişəm Qarqa biz nəstəki beyrək nə bilir Qarqa biz nəstəki beyrək Ey bu bizim meyxana ey söz demir Rüfət nəsə yubandırır Meyxana aləmini utandırır Bu ələ gəlir ürək bulandırır Bu nə neymətdir bu milçey nə bilir Bu nə neymətdir bu milçey nə bilir Nə üçün yandırırsan tərlanı Nə etmişi gedirsən eylanı
neyləmiş biz edirsən eyvamı Hüseyin Vüqar getirib qəlyamı Qat ona bir damcı til yeş nə bilir Qat ona bir damcı til yeş nə bilir Ben bunları loxlamışam loq idilər Güya ki meyxanada çox idilər Qaqaşım 93-də yox idilər Ah bunlar bunlar elçi bey nə bilir Qaqaşım bunlar elçi bey nə bilir İlkin ürəyimi dağlamaq istəyir Bu davalı əlini bağlamaq istəyir Göstərim bir buna bir şey nə bilir Göstərim bir buna bir şey nə bilir Ah, bu gün Amit təzə beydən danışır Hər kim danışdı ürəylə danışır Ana çatan çatan mən şeydən danışır Çatan çatan mənə şeydən danışır Bir saat tutsun özgürəy nə bilir Bir saat tutsun özgürəy nə bilir Meyxanada istəmirəm Ola bilsin ki, sözü düşdəmirəm Mənə hörmət eyləsin, gözləmirəm Onlar uslat nədir, qalifəy nə bilir Onlar uslat nədir, qalifəy nə bilir Ey bir bəy, durub ağıllıdır, şeydən danışır Nə soraqdan, nə də heydən danışır Bu da nəşədən, ya şeydən danışır Bu şirin çay dolu dipçəy nə bilir Bu şirin çay dolu dipçəy nə bilir Yenə də dürrülə dürdanı deyir Uydurur millətə əfsanı deyir Gəlir bizlər ilə meyxanı deyir Ax meyxanəni öz bey nə bilir Ax meyxanəni öz bey nə bilir Qəlbi daşdır, qurur üstə Nə bilir, onda çağırma